Əziz dostlar, hörmətli AH qrupun dəyərli izləyiciləri, bugün sizlərə bir neçə elanlarımız var, sizlərə təqdim edəcək. Deməli, elanlarımızdan biri Balakən rayonunun Qabaqçöl qəsəbəsində, tam yolun kənarında, mərkəzdə, ümumi sahəsi 30 kvadrat metr olan obyekt icarəyə verilir, dostlar. Yəni, əgər Balakən rayonunun Qabaqçöl qəsəbəsində obyekt axtarırsınızsa icarəyə, bizimlə əlaqə saxlaya bilərsiniz. Deməli, İcarə haqqı, aylıq icarə haqqı 150 manata təklif olunur. Yəni, çox gözəl bir yerdir. Tam mərkəzdə, Qabaqçölün tam mərkəzində yerləşir. Müəyyən işlər üçün istifadə edə bilərsiniz. Gözəl təmirli bir obyektdir. Əgər Balakənin Qabaqçöl qəsəbəsində icarəyə obyekt axtaran varsa, bizimlə əlaqə saxlasın. Ekranda gördüyünüz nömrələr AH qrup şirkətinin nömrələridir. Deməli, dostlar, ikinci elanımız da Balakən rayonunun Aspetrol yanacaq doldurma məntəqəsinin tam arxasında, deməli, birinci yolda girəcəkdə, ümumi sahəsi 7 sot olan torpaq sahəsi daxilində yarım tikili, yeni tikilmiş evlə birlikdə satılır. Çünki, belə deyim, evi tikiblər, birinci mərtəbəni hazır bir vəziyyətə gətiriblər və tikintisini dayandıraraq satmağa qərar veriblər. Siz də əgər Balakən rayonunun Aspetrol yanacaq doldurma məntəqəsində torpaq gözəl bir yerdə, ümumi sahəsi 7 sot olan torpaq və daxilində yarım tikili olmaqla gözəl bir torpaq sahəsi axtarırsınızsa, bizimlə əlaqə saxlaya bilərsiniz. Onu da nəzərinizə çatdırım ki, bu Aspetrol yanacaq doldurma məntəqəsinin arxasında olan torpaq sahəsinin bütün təqdimatı və çəkilişi sabah sizlərə təqdim olunacaqdır. Bizi izləyə bilərsiniz, dostlar. Deməli, əlavə olaraq onu da qeyd edim ki, bizim vasitəmizlə aldığınız əmlakda heç bir zaman çətinlik çəkməyəcəksiniz. Çünki biz əmlakın bazar qiymətinə uyğun olaraq dəyərləndiririk və bütün sənədləşdirmə işlərini yoxlandıqdan sonradan satışa çıxarırıq və satışını həyata keçiririk, dostlar. Sizdə də əgər əmlakın satışında hər hansı bir gecikmə varsa və yaxud da əmlakı sata bilmirsinizsə, AH qrup şirkətinə müraciət edin, dostlar. Bizim vasitəmizlə əmlakınız gözəl bir şəkildə, təqdimatlı şəkildə çəkilərək bütün Azərbaycanın daxilində və belə deyim, həm yerlilərimizin sıx yaşadığı ərazilərdə, Rusiya Federasiyasında və digər xarici ölkələrdə göstərilir və bu da əmlakın tez bir zamanda satışını həyata keçirməsinə nail olunur. Deməli, əmlakınızı AH qrup şirkətinə həvalə edin, dostlar. Çünki bizim vasitəmizlə əmlakınız tez bir zamanda satılacaqdır. Əlavə olaraq, onu da nəzərinizə çatdırım ki, şirkətimizin nəzdində AH qrup təmir inşaat tikinti vardır, dostlar. Yəni, əgər ustalarla ünsiyyətdə olmamaq istəyirsinizsə, yəni hər hansı bir stres keçirirsinizsə, bizə müraciət edin. Bizim vasitəmizlə əmlakınız gözəl avro standartlara uyğun, gözəl bir şəkildə təmir olunaraq təcrübəli ustalardan, yəni keyfiyyətli bir materiallardan seçilib təmir olunaraq sizlərə müqavilə əsasında, yəni müqavilə bağlanır və müqavilə bitdiyi gündə sizlərə təhvil veriləcəkdir. Həm təmir, həm tikinti, yəni gözəl layihələr əsasında evlərinizi tikintisinə apartdırmaq istəyirsinizsə, AH qrup şirkətinə müraciət edin. Biz işlədiyimiz ustalar çox təcrübəli və bütün işləri də sizlərə təqdim edə bilərik. Gördüyümüz bütün işləri əvvəlcədən göstərilərək tikintisini aparılacaqdır. Yəni, əmlakınızda hər hansı bir çətinlik varsa, üzünüzü AH qrup şirkətinə doğru tutun. Çünki bizim şirkətdə heç bir zaman peşmançılıq hissi çəkilmir, dostlar. Yəni, bizim vasitəmizlə görülən bütün işlərdə həm Balakən rayonunda, həm belə deyim, Bakı şəhərində sorğu apara bilərsiniz. Bizim şirkətimiz vasitəsilə görülən bütün işlərdə heç bir zaman çətinliklə üzləşmir və peşmançılıq hissi bizdə olunmur, dostlar. Yəni, əmlakınızı AH qrup şirkətinə həvalə edə bilərsiniz. Çox sağ olun, hər birinizin diqqətinizə görə minnətdaram.